məhkəmə prosesi nədən ibarət oldu və qərar nə oldu? Deməli, girov qəti imkan tədbiri ilə bağlı biz seçilməsi ilə bağlı bildiyiniz kimi Xətai rayon məhkəməsinin qərarından apellyasiya şikayəti verilmişdir. Apellyasiya şikayəti şikayətimiz yəni təmin olunmadı. Yəni qüvvədə saxladı apellyasiya məhkəməsi. Yəni zaten qeyri-adi bir qərar gözləmirdik. Özü məhkəmədə iştirak edirdimi və vəziyyəti necə idi? Bəli, Bəxtiyar Hacı bu gün məhkəmədə iştirak edirdi. Vəziyyəti yaxşı deyil. Yəni digər günlərə nisbətən daha da zəifliyi, baş gicəllənmələri olur. Bakı İstintaq Təcridxanasının həkimi müayinə edib onu və beynində çox ciddi problemlər olacağını, yəni ki, bu siqnallar haqqında məlumat verib. Yəni ki, ürək ağrıları, baş ağrıları çoxalıb. Təəssüf ki, həmin təcridxanada nə KT var, nə ekokardiogramma aparatı var. Yəni xahiş elədi ki, bu məsələni nəzərə alsınlar və o mütləq şəkildə KT və ekokardiogramma keçilməlidir. Yəni ki, o müayinədən keçməlidir. Mədə qanaxması var idi. Mədə qanaxması ilə bağlı, bəli, var idi. Analiz verib, hələ ki, analizlərin cavabından heç bir məlumat yoxdur. Acılıq aksiyasını davam edir mi? Bəli, acılıq aksiyasını davam edir. Kifayət qədər, yəni ki, hiss olunan dərəcədə arıqlayıb, çəki atıb. Yəni ki, özünün dediyinə görə bəzən gecələrdə, axşamlarda huşu gedir, özündə olmur. Şahin xanım, dünənləri deyək ki, ABŞ Dövlət Departamenti ilə Tezin Kamerik arasında yəni, telefon danışıq oldu və o həmin danışıqda insan haqlarının vəziyyəti ilə bağlı müzakirə olundu. Ümumiyyətlə, Bəxtiyar Hacıyev bununla bağlı hər hansısa bir söz dedirmi? Yəni, hər hansısa bir çıxış oldu bununla bağlı? Məlumatı var mı? Bəli, o məhkəmə çıxışında hər dəfə bunu qeyd edir. Biz də özümüz də qeyd edirik. Bəxtiyar Hacıyev ictimai fəaldır, onun da yerli və beynəlxalq ictimaiyyətin nəzərindədir, nəzər nöqtəsindədir onun yəni ki, məsələsi, məhkəmə prosesi. Hər zamanki kimi o özünə qarşı irəli sürülmüş ittihamları qəbul etmir və həbsini qanunsuz hesab edir. Dünənki məlumatı bəli, biz də oxuduq, çox ümid edirik ki, yəni ki, bu müsbət nəticəsini verəcək bu telefon danışıqlarında.